formulovka belədir ki, qanuna uyğun deyil sənədlərimiz, ona görə də qeydə almayıblar. Bu sırf siyasi qərardır. Mən bunun belə olacağını təxmin edirdim. Bəlkə də dəqiq məlumatım var idi, çünki bunu bir neçə mənbədən əldə etmişdim. Və belə olacağını gözləyirdim, çünki mənim özüm olan münasibətdən xəbərdaram. İkinci, seçkinin kimlər tərəfindən keçirildiyini də bilirəm. Mənim personam həmin adamlara xoş deyil. Üçüncü tərəfi var məsələnin, hakimiyyətin bu seçkilərdə qarşısını qoyduğu məqsəd prezident kürsüsünün yeni dönəmə tərtib edilməsi vəzifəsi var idi və bu prosesdə tam idarə olunmayan, açıq efirdə, birbaşa efirdə nələri deyəcəyini proqnozlaşdırılmayan namizədin olması onlar üçün arzu edilən deyildi. Mən bir qədər bunları başa düşürəm. Ancaq bütün tərəflərdən baxanda bu yanlış qərardır. Çox təəssüf edirəm ki, mən bu mənzərənin şahidi oldum və bir neçə il bundan əvvəl hətta təmaslarımız zamanı, hansısa tədbirlərdə, görüşlərimizdə hakimiyyət təmsilçilərinin belə mövqeyini görməmişdim. Bu dəfə isə tamamilə tənqidə dözümsüz bir növ hər şeyin yaxşı olduğunu bütün səviyyələrdə eşitməyə köklənmiş bir hakimiyyət nümayəndələrini gördüm. Bu təbii ki, ölkəyə fayda verən mənzərə deyil və seçkilər haqqında MSK səviyyəsində çıxarılan siyasi qərar da bir daha sübut edir ki, bu hakimiyyət hətta ən belə deyək, qanuni ədəbərkan çərçivəsində lakin prinsipial və amansız tənqidi qəbul etməyə hazır deyil. Ona görə də mənim və Tural Abbasının namizədliyinin qeydə alınmaması bu səbəbdən doğan siyasi qərardır.